Bu imarətlərin hər ikisi mənim torpağımda tikilib. Özəl torpağımdır. Mən Məmmədov Sarı Atxanoğlu. Bəli. Keçmiş sahibkar. Niyə keçmiş? Çünki mənim bunlar mənim MT-m mənim üstümə düşəndən sonra bütün əmlakımı mənim əlimdən atıb bura deyil. Bura mənim öz adım olduğuna görə burdan gedir söhbət. Başqa əmlaklarımı da əlimdən aldılar bunlar mənim. Bəli. 2004-cü ildə bu gördüyünüz yeri mən şəxsi mülkümdür bura. Torpağı mənim almışam 2004-cü ildə bu məhəllədə yaşayan Murtsayev Nadirdən. Bəli. Yəni o burdan adam olmuş adamdır. Bunu mən bütün qayda qanunları ilə almışam, bütün sənədlərim, kupçası, bütün vəsiqələri, müqavilələri, hamısı sənədlərim yerində. Buna baxmayaraq, MTN-in Sabunçu rayon təşkilatının rəisi Faiq Nuriyev səfələrindən mənim əlimdə mülkümü zorla alıblar. Neyiniblər, yəni zorla? Yəni zorla belə ki, mənim atam xəstə idi, başım qarışıq idi, ondan istifadə eləyib. Neçinci il idi? Buranı mən 2004-də aldım, burada otaq satdıydım. Bunlar isə 2006-da buranı zəbt elədilər. Necə zəbt elədilər? Mənə zəng elədilər ki, bəs belə bir daha hadisə baş verir. Bəli, nə hadisə? Buranı torpaqda ev tikirsən, yoxsa sən satmışsan buranı, dostlarım. Mən də dedim, heç də eləmirəm. Və gəldim, gördüm burada işlər gedir. Məni içəri buraxmadılar. Soruşdum ki, nədir, bura mənimdir, deyirlər, burada general ev tikirlər. Özümü zibilə salmağa. Sonradan özü ilə görüşdüm mən Faiq Nuriyevin. Dedi ki, bəs kabinetində. Hansı kabinet? Öz idarəsində burada. MT-nin buradakı idarəsində. Hansı harda yerləşir? İcra hakimiyyətindən biraz qabaqda. Bəli. Onun kabinetində görüşdük, bir xeyli söhbət elədik. Dedim, sən düz hərəkət eləmirsən. Torpaq, ermənilər orada torpağımızı işğal eləyir, sən də burada eləyirsən. Bu düzdür, axı. Nəsə, uzun sözün qısası, dedi ki, orada mən Eldar Mahmudova ev tikirəm. Sən də ev yox, villa tikirəm. Sən də qarışma və başın ağrıyar. Ondan sonra bizim hüquq müstəvidə mübahisələrimiz davam elədi. Ta 2008-ə qədər. Heç məhəl qoymadılar. Yəni bu torpaq ümumiyyətlə bələdiyyə aidiyyəti yoxdur sənətinə. Sizdə bələdiyyənin istəyirəm torpaq sahəsinə aid hər hansı bir sənəd var? İstənilən qanunu, Azərbaycan Respublikasının, dövlətinin nə hansı qanunu var, həmən qanunu idarələrdən mənim sənədlərim var. Konkret hansı sənədir? Torpaq şəhadətnaməsi, çıxarış, alqı satqı müqaviləsi. Yəni bütün bundan başqa bir sənəd yoxdur axı bu. Heç bir dünyada ən vacib sənədlər bunlardır. Siz bu torpağın sahənizin zəbt olunması ilə bağlı dövlət orqanlarına müraciət elədiniz? Hər bir yana. Mənim başıma bu Faiq oyunu açandan sonra fikirləşdim bu məhkəmələrdə zaten mənim qanuni sənədlərimi ləğv elətdi. Öz anasının adına bələdiyyədən sərəncamdan yer sənəd aldı. Hansı ki, torpaq komitəsinin birbaşa məhkəməyə verdiyi arayış var ki, bu həmin ərazi bələdiyyənin torpağı deyil. Yəni bütün bunlar hamısı, bütün məhkəmələrə mən soruşurdum, siz mənlə nə düşmənçiliyiniz var? Niyə bunu belə eləyirsiniz? Onlar da mənə deyirdi ki, qardaş, bizdən incimə, bunu MTM-dən bizə tapşırırlar ki, belə olmalıdır. Və bu cür başıma oyunlar açıbdılar mənə. Yəni buranın qiyməti 500 mindir. Bu hazırda... 2008-ci ildə bura mənə 500 min verdilər, vermədim bu yeri. Hazırda bilirsiniz ki, istintaq gedir. Bu istintaqa müraciət eləmək fikriniz varmı? Baş verənlərlə bağlı, üzləşdiyiniz? Artıq eləmişəm. Eləmişsiniz? Eləmişəm, elə bilirəm ki, inşallah müsbət həll olar. Deməli, mənə ki, zəng olundu ki, siz oranı satmışsan, yoxsa özünə ev tikirsən, xeyirli olsun dostlarım. Mən də dedim, heç bir şey. Mən heç bir tikinti aparmıram və mən durdum, getdim ünvana. Hansı ki, o mənə aid olan torpaq sahəsinə üstünə getdim. Getdim, gördüm orada mənim ağaçları, o hansı ki ağaçlar, böyük ağaçları kəsiblər və davam eləyir kəsməyə. Orada böyük bir villa tikirlər. Yəni, dəyə bir 20-20 bir villa tikirlər. Mən də maraqlandım ki, siz kimsiniz? Deyirlər ki, bizə deyiblər ki, tikin tikirik. Biraz təqribən bir 5-10 dəqiqə keçəndən sonra bura bir nəfər gəldi, özünü təqdim elədi. Dedi, Sabunçu, MTN-in Sabunçu rayon təşkilatında işləyir, oranın operləri idi, nəyisə biri idi. Özünü təqdim elədi, dedi ki, bəs belə-belə, qardaş, biz səni tanıyırıq, məsləhət deyil də sən bu məsələyə baş qoşma. Dedim, nətər baş qoşma? Hansı məsələdən çox? Ya bu torpaq mənimdir, nətər yəni zəbt olunur torpaq. Dedi ki, mən məsləhət görürəm ki, sən bu məsələyə qarışmayasam. Çünki burada generala ev tikilir. Mən də dedim, mən generala yox, sən admirala ev tikilsin. Mənim torpağımda niyə tikilir ki? Bizim belə bununla biraz da belə mübahisəmiz olanda dedi, valla mənlik deyil. Mən neyniyim? Mən baxdım, gördüm ki, bunlarla başqa cür mümkünatı yoxdur. Dərhal mən məhkəməyə tikintinin dayandırılması ilə Sabunçu rayon məhkəməsindən tikintinin dayandırılması ilə aid ərizə verdim. Və qərar çıxartdılar, tikintini dayandırdılar. Ondan sonra məni dayandırandan sonra məcbur oldu, Faiq məni qəbul elədi.
İttifaq Nuriyev de Sabunçu rayon, MTN'in Sabunçu rayon təşkilatının rəisidir. Ve beni kabul edildi, söhbət oradan buradan. Ben ona dedim ki, sen bu düz hareket eləmirsən, bu kişiyle sığmadakı beləsən, ben bu torpağımı zəhv edirsən. Yani ben dövlətə dövlətçiliyə xidmət edən adamım. Sen ben neye göre torpağımı belə bu yolla zəhv edirsən? Sənin idarənə yaraşmalı, nazirinə yaraşmalı. Dedi, ben buranı Cənab Nazirə tikirəm. Kime dedi? Dedi, Eldar Mahmudova tikirəm ben onu. Sən qarışma bu işe, başın ağrıyar. Mənim belə hədə qorxuzad gəlmə, mən də dedim ki, axırınacan gedəcək. Deməli, bütün qanun distansiyalarının hamısına müraciət eləmişəm. Deməli, təsəvvür edin ki, mənim Nadirin adına verilən məhkəmə qərarı ləğv olunur. Ki, birinci distansiya oydu. Onu ləğv edilənə sonra mənim sənədlərim apellyasiya məhkəməsində ləğv olunur. Təzədən apellyasiya məhkəməsindən mən şikayət verirəm Ali Məhkəməyə. Ali Məhkəmədə sağ olsun İbayev adlı hakim. Deməli, baxdılar, mənim xeyrimə qərar çıxartdılar ki, qeyri-qanunudur bu apellyasiyanın qərarı. Ləğv elədilər, yenidən baxsın. Yenidən Hilal adında bir şəxs, hakim, bilmirəm onun o nə cür hakim işləyir. Hilal adında şəxs Ali Məhkəmənin tapşırığına, tövsiyəsinə baxmayaraq, yenidən həmən köhnə apellyasiyanın qərarını qüvvədə saxladı. Və belə ki, mən yenidən ondan şikayət verəndə, Hilal mənə heç ümumiyyətlə qərarı vermirdi. Deyirdi, get hara şikayət edirsən elə. Məhkəmə hüquq şurasına mən müraciət edəndən sonra mənə qərarı verdi. Və mən o qərardan Ali Məhkəməyə təzdən şikayət elədim. Ali Məhkəmədə bir xanımıdır. Səhv eləmirəmsə adı Günəşidir. Burada olmalıdır sənədlərdə. Deməli, orada bir xanım baxdı işə, bunu təsdiq elədi, yəni faiqin qanunsuz əməllərin təsdiq elədi. Və mən ümumiyyətlə o proseslərdə məhkəmələrdən soruşurdum ki, hakimlərdən soruşurdum ki, sizin məndən nə şəxs qərarınız var? Görmürsünüz, bu haqsızlıqdır. Və mən hətta bu mərhələlərdən sonra fikirləşdim ki, bəlkə Faiq elə Eldar Mahmudovun adından istifadə edir. Yəni belə qərara gəldim ki, Eldar Mahmudova müraciət edeyim. Və mənim bir 3-4 qohumum var. Bunlar dostlar, qardaşlar. Bir 500 nəfərin imzası ilə Eldar Mahmudova müraciət elədim. Nə vaxt olub bu müraciət? Müraciət olub 2007-də. Yəni 2007 ya da 2008. Həmin müraciətdə deyilir ki, yəni bizim 2 nəfərimizi qəbul edir. Yəni, anamın müraciətidir ümumiyyətlə. Anam da yazır ki, həyat yoldaşımın ölümündə sizin işçiniz, yəni Faiq Nuriyev günahkardır. Və bununla əlaqədar bizim nümayəndə heyəti 2 nəfər qəbul edir. Və Eldar Mahmudov da 500 nəfərin imzası ilə məktuba reaksiya vermədi və məndə də belə əminlik yarandı ki, Faiq düz deyir. Elə bunu Eldar Mahmudova yəni tikir. Eldar Mahmudov bundan kursdur. Əgər Eldar Mahmudov bunu bilmirdisə, mən onu mənə qəbul edərdi və yaxud onu cəzalandırardı. Mən ayrı şey istəmirəm, mən Faiqin heç həbs olunmasını da istəmirəm. Faiqin pulu çoxdur. Faiq təhvil deyir ki, Faiq mənə 500 milyon ziyan vurmuyor, Faiq mənə 5 milyon ziyan vurmuyor. Faiq ümumiyyətlə mənim bütün sahibkarlıq fəaliyyətimi dondurub, dayandırıb. Və mənim başqa dostlarımın adına olan torpaq sahələrimi də bilib, hamısını bax elə mənim əlimdən bu formada alıb. Və mən elə hesab edirəm ki, onun dediyin, onun bir dənə şey, əgər doğrudan da Eldar Mahmudov xəbəri yoxudursa bundan, olması ilə gəl. Mənim 500 nəfərin imzası ilə məni qəbul edərdi və mən də ona həqiqəti deyərdim. Və onlar yoxladılar, qərar verdilər ki, heç bir burada qanun pozuntusu yoxdur. Məndə də heç bir şübhə qalmadı ki, elə Eldar Nuriyev dediyi kimi bunu öz nazirinə tikibdi.